Bugün Azərbaycan Auditorlar Palatasının fəaliyyətə başlamasından 25 il ötür. 1994-cü ildə imzalanmış auditor xidməti haqqında qanuna uyğun olaraq yaradılan və 1996-cı ildən fəaliyyətə başlayan palatanın yubileyi münasibəti ilə onlayn konferans keçirildi. Konferansda Auditorlar Palatasının kollektivi, üzvləri, mətbuat nümayəndələri və bir sıra qurumların rəhbərləri iştirak etdilər. Çıxış edən palata sədri Vahid Novruzov son 25 ildə görülən işlərdən, ölkəmizdə auditin inkişafından, perspektivlərindən və qarşıda duran vəzifələrdən danışdı. Vahid Novruzov bildirdi ki, Auditorlar Palatası Beynəlxalq Mühasiblər, Avropa Auditorlar və Mühasiblər Federasiyasında və digər beynəlxalq təşkilatlarda ölkəmizi təmsil edir. Dünyanın heç bir ölkəsində auditor xidməti haqqında Azərbaycan Respublikasının qanunu qədər uzun ömürlü və eyni zamanda beynəlxalq maliyyə qurumları tərəfindən yüksək dəyərləndirilən, artıq dünyada model bir qanun kimi qəbul edilən və digər ölkələrin audit təcrübəsində tədbiqinə başlanmış qanun mövcud deyildir. Bütün dünyada artıq auditə baxış dəyişir. Yəni, audit yalnız mühasibat uçotu və maliyyə hesabatı kontekstində yox, idarəetmə prosesində fəal iştirak edən nəzarət analitik infrastruktur elementi kimi qəbul edilir və onun vəzifələri də yeni dövrün çağırışları əsasında dəyişməkdədir. Bütün bunların əsasında Auditorlar Palatası 2019-cu ildə auditin innovativ inkişafının əsas istiqamətləri üzrə konsepsiya, Azərbaycan Respublikasında kölgə iqtisadiyyatının azaldılmasına dair yol xəritəsi, 2021-2030-cu illər üzrə auditin inkişafı, auditor fəaliyyətinin inkişafına dair konsepsiya işləyib hazırlamışdır. Daha sonra Azərbaycan auditi 25 sənədli filmi nümayiş etdirildi. Filmdə yerli təşkilatlarla yanaşı xarici nümayəndələrin palata haqqında fikirləri də yer alıb. Sənədli filmdə həm də ölkə prezidentinin auditə verdiyi dəstəkdən və palatanın əməkdaşlarının və üzvlərinin əməyindən bəhs olunur. Sonda qonaqlar palatanın yubileylə əlaqədar təbrik nitqi ilə çıxış etdilər.